yaşıl gir göy meşeler, gül açanda ben öpşeler. Yaşıl gir göy meşeler, elinde kızıl çelengi, toyuma baharım geler. Elinde kızıl çelengi, toyuma baharım geler. Ay beri bak, beri bak, beri bak, yazdan evvel toy olacak. Ay beri bak, beri bak, beri bak, yazdan evvel toy olacak. Programımızda ve sizi yıl çərşəbənizi təbrik eləmək üçün gəlib. Hoş gəlib, səfa gətirib. Bayramınız mübarək olsun. Necəsiz mənim əzizim? Yazdan əvvəl toy olacaq. Hamıya toy qismət olsun. Amin Allah. İnşallah xeyir, bərəkət, toy, büsat hər bir evə, hər bir ailəyə, ruzi bərəkət süfrələrə, sağlamlıq hamıya qismət olsun bu bayramda. Neçə bundan da gözəl bayramlara çıxaq. Bugün çərşənbədir. Həm Novruz bayramıdır, həm Ramazanın ikinci günüdür. Bütün oruç tutanları buradan ürəkdən təbrik edirik. Hamının duaları, ibadəti qəbul olsun deyirik. Amin. Gözəl gündür və mən bugün tək gəlməmişəm. Bugün El Yaradıcılıq Mərkəzinin iki layihəsi Vüqar Kamiloğlu və Piri Əliyev ilə birgə gəlmişəm. Amma başqa qonaqlarımız da var. Xoş gəlib, səfa gətiriblər. Lalə xan bugün bizlə bərabərdir. Türkan xanım, Türkay xanım, üzr istəyirəm, bugün bizimlə bərabərdir. Əstəfrullah, çörək üzərimizdən almasın, amma verişimizə aparın. Nə olacaq? Mən də qoşulacağım bu dəqiqə, Piri ilə mahnı oxuyacaq. Əla. Mənim əzizlərim, bugün Kanal S-də sizin üçün çox gözəl bir bayram konserti hazırlamışıq. Bilirəm ki, hal-hazırda bizi ekran başında izləyən tamaşaçılarımız, əgər Elnarə xanımı burada gördülərsə, bilirlər ki, sevilən mahnılarını bir-bir burada dinləyəcəklər. Hə, Elnarə xanım? Hə? Mənim gözüm üstə. Konsert gözüm üstə, bəli, bəli. Bugün gözəl. Ancaq konsertdir, yaradıcılıqdır. Gözəl, mənim əzizlərim, bayram münasibəti ilə bizim balaca, gözəl göyçək balalarımız da gəliblər sizi təbrik eləməyə. Çox gözəl bir mahnı ilə, rəqslə, Bahar Gəldi mahnısı ilə Lalələr Rəqs Ansamblı. Deməli, bədii rəhbər Dilbər xanımdır. Mənim balalarım yerlərini alıblarsa, gözəl rəqsinizi izləyək. Ağır sular aşır daşır, dağlara yaşır.
gözəl balalarım, gözəl balalarım. Sizin deyəsən yenə rəqsiniz var, hə balalar? Geyimləri dəyişirik, dəyişirik, dəyişmirik. Bu geyimdə oluruq, ikinci rəqsdə. Onda getmirsiniz, studiyada qalırsınız, hə? Hə, mənim balam, gəlin bura. Gəlin mənim yanıma, mənim gözəllərim. Bugün sizin bayramınızdır. Bugün bütün Azərbaycanın bayramıdır mənim əzizlərim. Yel çərşənbəniz bir daha mübarək olsun və Elnarə xanımın dediyi kimi bugün Elnarə xanım həm də öz, belə deyim, həmkarları ilə, dostları ilə, həm də tələbələri ilə gəlib və Piridən gözəl bir mahnı istəyəcək. Amma ilk olaraq bir bayramı təbrik elə əzizim sonra. Təbii ki, hər vaxtınız xeyr olsun. Təşəkkürümü bildirirəm. STV kanalının rəhbərliyinə bizi bugün dəvət elədiyiniz üçün və həmçin tamaşaçıları da salamlayıram. Hər kəsin iki bayramdır əslində. Həm Ramazan, həm Novruz bayramı gəlir. Çərşənbəmizdir bugün. Həm Ramazan bayramı münasibəti ilə, həm də Çərşənbə günü münasibəti ilə təbrik edirəm tamaşaçıları. Allah arzularınızı versin. Can sağlığı, uzun ömür arzuluyuram tamaşaçılara. Allah tutduğunuz orucu qəbul edəsin. Amin. Mənim əzizim, hansı mahnını ifa eləyəcəyik? Dön gəl oxuyacam. Sözləri mənə məhsusdur. Musiqisi Elnarə Xəlilova. Elnarə xanım həm pedaqoqdur, həm bəstəkardır, həm ifaçıdır. Eyni zamanda Elnarə xanım dövlət sərhəd xidmətinin zabitidir, kapitanıdır. Aşağı. Buyur. Sensiz mən gəzirəm Keçələr belə sənin üçün darıxır Soruşurlar hani o hər döngə səni xatırladır Nə edim bilmirəm Sensiz qanatsız quş tək yaralıyam mən Düyümüz dolaya baxdığımız Gecələr darıxır sənsiz Güneş doğmur sənsiz Yaşamaq istəyirəm Əzizim mahnıları Bəstələmək istəyirəm Tək sənin üçün bu həyatda Təşəkkür, təşəkkür.
Bizim bu keçəl kösa, vallahi elinizde xonça tutmuşsunuz, bərk-bərk tutmuşsunuz. Ya o xonçanı qonaqlara verin, ya mənə verin, ya satırsınızsa deyin görək neçiyə satırsın. Qoyun bir onları ora, bir dəkə bir dadına baxacağıq. Nə tərdi? Sovqat gətirməyib bunlar. Qızım, ya tərdi etdinizsə qosunu tökülü yerə yer. Götür, valla neymətdir, neymətdir, ruzidi, bərəkətdir, götür yerdən. Mənim əzizlərim, əyləş mənim əzizim, əyləş. Deyin görüm bu bayram günlərində, əyləşin, əyləşin. Keçəl, kösa bugün bizim ən gözəl qonaqlarımızdır. Sən də gəl əyləş, mənim balam. Bu qəşəng oğlan Şəkidən gəlib bizə qonaq. Ay, buradan Şəkiyə salamlarımızı yetiririk və Azərbaycanın bütün bölgələrindən hal-hazırda Kanal S-i izləyirlər. Mənim əzizlərim, telefon nömrələrimiz sizin ixtiyarınızdadır. Hansı mahnını istəsəniz, istər Elnarə xanım olsun, istər Miri olsun, hansı mahnını istəsəniz sizlər üçün ifa edəcəklər. Hə, Elnarə xanım? Amma onlar baxmayaraq ki, yeni başlayıblar, amma kifayət qədər, bu efiri doldura biləcək qədər, kifayət qədər mahnılar var. Tək ki, siz bizdən istəyin. Və salam, tək ki, biz mahnı istəyək. 051-589-2943 gözləyirəm sizdən. Əhval-ruhiyyə necədir? Çox qəşəngdir, bayram efiridir. Yeri gəlmişəm, tamaşaçıları salamlayayım, belə qəfil mikrofonu götürdüm. Özüm illər televiziyadayım deyə artıq öyrənəcəliyim kameralara. Hər kəsin bayramını təbrik edirəm. Təşəkkür. Qabaqdan bizim gözəl bayramımız gəlir. Hamıda o gözəl Novruz bayramı ilə bağlı təbrik edirəm. Bugünləri biz Elnarə Xəllov və El Yaradıcılığı Mərkəzinin üzvləriyik. Mən, Piri, qonağı burada. İnşallah ki, çox maraqlı efirimiz olar. Belə girişdə də çox belə rəngarəng efirimiz var. Rəqslər, kösa keçəl gəldi, çox maraqlıdır. Kösa ilə keçəl, gəlin etiraf eləyək ki, o kösa keçəl deyil. Bunlar cavan. Elə bil donublar, qardaş, elə bil qışın yuxusundadırlar, ayılmayıblar hələ. Cavandılar, elə, cavan kösa keçəldi də bunlar, cavandılar. Onlar qocaları da bildiyi də qocalar. Gəncdilər, gəncdilər hələ, təcrübəsizdirlər. Elə bir qış yuxusundan ayılmayıblar. Hər il Novruzda o görəcəklər, o üzləri görəcəklər, o insanları görəcəklər. Başlayacaqlar artıq, onlar da... Yer çərşənbəsidir, bir gün yaxşı bir tozanaq qopar, yaxşı bir küləy olar, bula bir balaca ayılarlar. Vüqar, əzizim, bir gözəl ifa sizdən gəlsin. Gəlsin, onda Cəzayirdən... Musiqisi Cəzayirində sözləri də Dön Gəldi mahnının adı. Bu mahnının klipi də var. Bilmirəm, təsadüfdür, yoxsa nədir? İkinci mahnı, ikisinin də adı Dön Gəldi. Hətta bir dənə də mahnı mən yollamışdım, Dön Gəldi. O da Dön Gəldi. Dedik, qoy tamaşaçılarla bugün belə bayramlaşaq, Dön Gəldi, Dön Gəldi. Dönüb gələcək hamımız inşallah. Amma sonra dəyişdik. Döyüntülər var Baxışlarımda gizlənən Üzüntülər var Ümidlərimdə gəlməyinlə bağlı sözlər Xəyallarında getdiyin Görüntülər var Sevən qalarmı sevdiyim Sevəndən ayrı Yaşarmı səncə bir ürək Bədəndən ayrı Yarın qalan bu sevginin Tut əllərinlə Səndən ayrı düşməsin, nə məndən ayrı Dön, gəl, bu gün qaralmadan gecə səssiz Yatım dizində sadəcə bilsən Bu gün darıxmışam necə əlkə Çıxıb gələrsən indicə Dön, gəl, bu gün qaralmadan gecə Bilsən, bu gün darıxmışam necə Bəlkə, çıxıb gələr sən indicə Bu ağrılar bitər mi səncə Zamanla günahların bağışlanır
yalanla gönlüm keçer mi burada sence? Kedersiz mən indi qalmışamsa səndən xəbərsiz bu ağrılar bitər mi sence? Zamanla günahların bağışlanar mı? Yalanla gönlüm keçer mi burada sence? Kədərsiz mən indi qalmışamsa səndən xəbərsiz. Teşekkür. Peki hamının gedeni dönsün gelsin. Bütün kapılar bugün açılsın. Mənim əzizlərim, bugün çok güzel bir gündür. Kimin ürəyində ne kadar arzusu var yerine yetsin. Ne arzunuz varsa bax sizin, bax sizin, İlmara xanım sizin. Allah övladlarınızı xoşbəxt eləsin. Lale xanım sizin. Hələ bilmirsiniz bizim Naxçıvanın da bir qonağımız var. Naxçıvan elinə buradan salamlarımızı yetiririk. Kimin ürəyində ne arzusu varsa düz Novruz gününe kadar 20'sinden 21'ine geçen gece hamısı hasil olsun. İnşallah, inşallah. Amin. Ve devam edelim. İlmara xanım, sizden mahnı istiyorlar. Gözüm üstüne. Sizden güzel bir mahnı. Sen varsan adlı ritmik bir mahnı gelsen okuyarım. Güzel. İlmara xanımın ifasını dinleyirik ve Kanal S'de Yel Çarşembesindeyik.
çıxıb şələ şülə tutub əl-ələ gedək burdan uzaqlara yaman düşüb dilə sən çox fikir vermə haqqımızda danışılanlara gedək gülə gülə hələ belə olmayıb bura bax bura bax MTV Elnari oxumayıb bitə bax bitə bax bitə bax bitə bax mənim üçün buralar biraz elə bil təzədir ona görə belə düzürəm əcalara olduğumuz yerin fərqindəyik bilirəm burada olmaq istər neçələri yaydı dincəlmək üçün amı dənizdə boşdur Bakının küçələri küçələri səhərlər dincəlirik ona görə zəng çatmır səhnədə keçirib gecələri Gecə qara hər yan Mənim əzizlərim, əsas nədir? Sevgini ötürməkdir, Elnarə xanım. Eynən. Siz bu mahnıları bəstələyirsiniz, siz bu mahnıları ifa edirsiniz. Nə üçün? Efirdən sevgi ötürmək üçün. Təbii ki, amma bu sevginin odur. Yeri dolmalıdır. Bu enerji mübadiləsi olmalıdır əslində. Mən özüm çox vericiyəm, yəni enerji verənəm, enerji ötürənəm. Tamaşaçıdan da onu alırsınız. Təbii, mən mütləq onu tamaşaçımdan almalıyam. Tamaşaçı onu mənə geri qaytarmalıdır ki, o sevgini... Sevgini, enerjini, adi bir gözəl sözü ilə, adi bir təbəssümü ilə, mən Instagramda yazılan gözəl bir şərhlə. Bayaqdan bizə enerjini... də yazırlar, ha? Yazırlar. Yazırlar, yazırlar. Bizə də almış yazırlar. Olurum və təbii ki, o zaman mənim də üzüm gülür, işıq saçıram, Türkayın yani, sözü yani. Olmasın, nur saçıram. O həmən o enerjini də mən də yansıdıram, tamaşaçıya geri qaytarıram. Bizim tamaşaçılarımız yazırlar ki, Elnarə xanımın son dövrlər bəstələdiyi mahnılar çox gözəldir. Amma Elnarə xanımın köhnə mahnılar mənim hansılardır. Bəlkə Vaqif müəllimin, hə? Ola bilsin ki, Zəndənin bəstələrini deyirlər. Köhnə mahnılardan istəyirik. İstəyirsiniz? Çox gözəl. Reklamlardan sonra köhnə mahnılardan gələcək. Davam edirik. Əziz tamaşaçılarımız, nə edirdin Lalə xanım? Hara aparırdın xonçanı? Xonçalar aparmaq bir qoymadım. Biz tərəfdə xonçanı? Az idi. Siz tərəfdə çox idi. Xonçalar hamısı siz tərəfdə. Şəkər bura paxlava bişirə bilirsən. Bişirə bilirəm. Yaxşı. Yalan. Deyir yalanla. Elnarə xanım, amma siz bacararsınız. Bilər, şəkər bura paxlava düz demirəm sizə. Canı sağ olsun. Amin. Amma Elnarə xanım siz bişirərsiniz. Yəni evdə övladlar yəqin ki ananın bişirdiyi şəkər buranı yemək istəyirlər. Axırıncı dəfə yadıma gəlir ki bir 7-8 il bundan qabaq qoğal bişirməyə cəhd eləmişəm. O da tək yox. Yəni yığışarıq hamımız bir yerə. Aha. Anam, qaynanam, məsəl üçün bacım, baldızım, hə. O da indi birisiz o zamanənin necə deyim bu nəbzi belə gətirir. Uşaqlar bizi izləyirlər də yəqin. Uşaqlar deməli belə eləyirsiniz. Evdə hamınız qapıdan içəri girən kimi deyirsiniz ki biz sənin bişirdiyini istəyirik. Anamız deyilsən. Başqa analar bişirmirlər. Hə? Uzaq deyirəm. Ümumiyyət bu şəkər buradır, paxlavadır, qoğaldır. Bunlar elə bir planın hazırlanma qaydası var ki də. Yəni özü bilirsiniz ki bu burma burma olur da bu məsəl üçün bu günləri qat, qat. Onu hər adam yəni onu da bir o şeydə mütəxəssisi gəlir olsun. O şəkər burandır. Məsəl üçün mənim o vaxtı belə pis də çıxmasın demək hı desəm eləyərəm. Eləyərəm. Amma vaxt o adamda ki istedad var. İstedad. O adam ki mahnı bəstələyir. O adam ki mahnı oxuyur. Demək ki onun başqa şeyləri var. Elnarə xanım var. Enerjisi o qədərdir ki, o qədər enerjisi var ki, inanırsan ki hər dəfə mən fikirləşirəm ki o bu gün ərzində ümumiyyətlə necə çatır bir şey? Ailə qayğıları bir tərəfdən, yaradıcılıq mərkəzi bir tərəfdən, o dövlət iş yeri bir tərəfdən. Yaradıcılıq mərkəzi rəhbəri. Öz səhifəsi bir tərəfdən. Bizə bir nə deyirlər, hər dəfə bizdən xəbər alır bir iki. Xəbərlərdən də bir xəbər ötür bizə ki, bu falan xəbər var gün ərzində. O, gecə hətta deyir ki, mən cəmi 2-3 saat yatsam böyük şey edir. Amma Vüqarın sözünə qüvvət, Elnarə xanım tək öz dostlarına yox, yaxınlarına yox, ailəsinə yox, dostlarının dostlarına belə dəstəkdir. Bütün tələbələrinə belə dəstəkdir. Çox sağ olsun. Var olsun, var olsun. Hansı sənətlə məşğul olan digərlərinə də bir yol açırsa, o düşünür ki, vaxtı ilə mənə də bu yolu açan sənətkarlar olub. Demək ki, öz ustadına hörmət edir, bu gün də cavanlara o yolu açır. Bu çox önəmlidir. Biz ötürürük. Bir dənə bir şey qeyd edeyim. Demək, bilirsiniz ki, yəni...
bu vaxta qədər mən 15 ilində magazinçisiyəm də, yəni bəli. Ondan əvvəl də işləmişəm digər qardaş kanallarda. Yəni sizə televiziyada görürsünüz. Bir 20 rahat bir 23-24 illik mənim televiziya stajım var da. Bu illər ərzində mən bir dənə bir şeyə diqqət eləmişəm. Mən zamanında Vaqif Gərazadə ilə də müsahibə eləmişəm. Eldar Mansurovla da burdan çatdıraq böyük sənətkarımıza təbrik eləyək. Eldar Mansurovla da yəni zamanında yəni böyük müsahibələr eləmişəm, reportajlarla Fərhad Bədir bəylə. Və mən belə bir qənaətə gəldim ki, o illər ərzində Vaqif Gərazadənin yeganə tələbəsidir ki, Elnarə Xəlilova. Bu günləri o tələbə yetişdirir. Yəni digər müğənnilər bizdən incməsinlər, amma onların bu gün tələbələri ilə çıxmırlar. Var, məktəbi, nə, yəni digər tək onu deyil. Yəni digər xalq artistlərimiz də var ki, onların bu günləri tələbə yetişdirmirlər. Vaqif Gərazadənin halbuki onların üstündə əməyi çoxdur. Onlar da Vaqif Gərazadədən müəyyən musiqi bilgiləri alıblar. Yüqan, amma aldıqlarını ötürməmək, aldıqlarını ötürməmək söhbəti. Aldığını ötürmək önəmlidir, önəmlidir. Yox, bir şey deyim, mən sizə bir nəyə söz deyim. Bəzi ulduzlarımız var ki, yenə başlayacağım magazinçiliyə. Bəzi buyur. Ulduzlarımız var ki, bizim ki, ümumiyyətlə. Kişi ancaq ulduz olmaqdır. Hə, bax, ulduz olmaq bir də. Onların işi ifaçılıqdır. Təbii bir paxıllıq mən deyərdim. Hər bir görülən ona. İşin müqabilində əslində biz yəni bir məvacib götürməliyik. Bu bizim haqqımızdır. Bəli. Məsələ o deyil. Yəni onların işi səhnə alıb ifaçılıq etməkdirsə, bizim də işimiz pedaqoqluqdur. Hardasa o hardasa tədris etməkdir. Yəni onun da bir metodikası hər, var. O hər da hər halda bütün işlərdə öyrədilməli də o hər adamda ola bilməz. Əlbəttə, yalnız və yalnız Azərbaycan musiqi mədəniyyətinə xidmətdir. Bir də ki mən sizə bir söz deyim. Bəli. Hər səhnədə gördüyümüz ulduz pedaqoq ola bilməz. Rəhmətli İsram Rzayevin bir yaxşı bir sözü var idi sənətkar xalq artistimiz. Deyirdi ki, səhnədə gördüyün hər müğənni o demək deyil ki, o yaxşı pedaqoq ola bilər. Yüqar, yəni o pedaqoji təcrübə o qədər gəlir. Qəzənfər müəllim tanıyırsınız yəqin ki. Qəzənfər müəllim bizim çox dəyərli bir sənətkarımızdır. Bu gün Azərbaycan muğam səhnəsində mənə də dərs deyib. Milli Konservatoriyada mənə dərs deyib. Qəzənfər müəllim pedaqoqdur, görürsünüzmü? Qəzənfər müəllim. Əlbəttə Məmmədovun gör nə qədər tələbələri var idi. Nə qədər tələbələri olub. Mən məsələn bülbül oxumuşam da 11 il. Əlbəttə Məmmədovun mən təsəvvür eləyin ki, onun biz 6-cı sinifdə oxuyanda həmin o siniflər olurdu. 11-ci sinifə qədər bu adam dərs deyirdi. Bütün o məktəbdə o uşaqlar və o bir söz deyim, başqa sözü kəsirəm. Elə bil hər bizim həftədə 3 dəfə bizim muğam dərslərimiz olurdu. Hər dərsimiz konsert kimi olurdu. Səs dərsimiz. Hamısını qabağa oturur, o bir adama dənə-dənə öyrətmirdi. Amma hamının adı mütləq şəkildə o qədər tələbə var idi, bəlkə də 100-dən çox. Həmin günü mütləq hamısına bir qulaq asmalı idi. Hamısına öz yəni deməli idi məsləhətlərini. Əlbəttə ki, ona görə yetişdirirlər də. Bizim Şəkidən gələn bir balaca balamız var. Rafiq, xoş gəlmisən. Mənim əzizim, Şəkidə nə var, nə yox? Hə? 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 Mikrofon gətir. Sən gözüyüm. Gözüyüm. Hanı Şəki halvası? Hanı? Paxlavası, hanı bə? Verin, gətirim. Gətirmisən, gətirməmisən? Qoş, get, gətir, görüm tez elə. Tez elə görüm, tez elə görüm, tez elə görüm. Götürə biləcək, götür görüm. Boylanıb bax, ağırdır. Ay, neçə kiloluğun gətiriblər görər. Gətir görüm. Də, də, də. Ay, nə gözəldi. Üstündə də yazılıb ki, hansı kameramıza göstərək bax. Çərşənbəniz mübarək. Şəkidən bizə paxlava gəlib. Çox gözəldi, nəfis. Bütün Şəkiyə burdan salamlarımızı yetiririk. Və mənim balamın çox gözəl bir rəqsi var. O rəqsini İnara xanım, rəqsini izləyəkmi? Küstəbək rəqsidir özü də. Görüm necə rəqs eləyəcəksən. Hə, başla görək, gəl mərkəzə. Əl çalar.
dönemində bir belə klip çektirsiniz. Bəd nəzərdən qorusun, maşallah. Gözəl ritim duyğusu var. Gözəl, maşallah, maşallah. Allah qorusun. Allah süzməyini gördüm. Gördü, necə ayakları necə deyir, çok hoşuma geldi. İndiki dövrdə düzdür, bizim balalarımız çok güzel. Kimdi müəllimin, ha bala? Rəqslərimizdə milli elementleri bəziləri, hamısı yox. Bir çox müəllimlər milli elementleri kənara qoyub, digər elementleri rəqsimizə gətiriblər. Bu da geniş ictimaiyyət arasında çok da yaxşı qarşılanmır. Müəlliminə bərəkallah, təbrik edirəm, gözəl oynadın. Çok güzel. Və bizim tamaşaçılarımız... Müəllimin adını çəkin, adını nədir? Elçin Baruslan ben. Elçin müəllimi. Salamlarımızı. Salam maşallah çok da güzel. Çok güzel hazırlıydı. Elnara hem köhnə, köhnə mahnı istediler sizden. Hansı gelir? Çok köhnə, 35 ilin mahnısı gelecek. Qatarlar. Qatarlar. Bəli, el tamaşaçılarımız sizin istediğiniz kimi. Bax tamaşaçımız yazıb ki, Elnara xanımın yeni mahnıları çok güzeldi. Ama biz onun köhnə mahnılarını da istəyirik dinləmək. Mikayıl Vakilov bəstəsi Qatarlar. Buyurun, mənim əzizlərim, yel çərşənbəsindəyik. Sevgimden Qatarlar.
bayram konsertimiz devam edir. Teşekkür ederim size. İlnara Hanım, sizin için sürprizlerimiz var, hediyelerimiz var. Gelsin İlnara Hanım'ın bayram hediyesini Ceyran Hanım təqdim edəcək. Hoş geldi Ceyran Hanım. Hoş gördük sizi. Bulut parfümdən sizin için çok güzel bir hediye gelip. Çok sağ olun. Bayramınız mübarek ve bu da Bella'dan giyinik vasiteler, hanımların seçimi. Bilirim ki siz de istifade edirsiniz. Çok güzel vasiteleridir. Bu da sizin bayram hediyeniz. Böyle hediyelerimiz devam edir. Ama bugün en tamaşaçılarımız bizim sizlere vereceğimiz en güzel hediye bizim mahnılarımızdır. Bəli. Vüqardan bir mahnı istəyirsiniz mi? Hə? Özə bilirsiniz nə deyir? Deyir, qurban olum. Bəh, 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 qurban olum. Bugün bütün... Hə, bizim Sevinç Çılğın. Ay, Sevinci buradan salamlayıram, dostumuzdur. Bəli, bəli, bəli. Musiqisi də xalq qarşısı Tünzəli Ağayevandır. Hər ikisinin bayramını təbrik edirik. Buyur, əzizim, qurban olum, buyur. Səndən başqa görə biləcəyim kimsəm yox. Başımda rüzgarlar dolaşır, sən yoxsan yox. Ürəyimdə yara kimi göynədir yerim.
yoxsan yox. Qurban olum, olmur, hər şeyim olmur, gəl. Qurban olum, olmur, sənsiz olmur, gəl. Qurban olum, olmur, gecəm günüm olmur, gəl. Qurban olum, olmur, sənsiz olmur, gəl. Minnətdaram sənə. Bugün həm də əzizlərim, o gündür ki, Türkan xanım, hər kəs bir-birini bağışlamalıdır. Bəli, bəli. Hər kəs o qapıları döyməlidir, hə? Bəli, bəli. Bizim... Tövsiyələrdən deyin. Deyək. Nə etsinlər, kisir olanlar? Bizim ruhsal şəfalanma seanslarımızda birinci əlamət odur ki, insan birinci özünü bağışlamalıdır. Və özünü bağışlayandan sonra və kisir olduğu zaten heç kim qalmır. İnsan, qalır, biz qalır. Ruhsal olaraq, yox. Yəni İllərlə kisir qalanlar. Yox, o... Yox, ruhsal anlamda. Aha. Biz meditasiya edirik. Meditasiya zamanı insan özünü bağışlayır və bəzən məsələn biri ona pislik eləyəndə məsələn onu bağışlaya bilmir. Ruhsal olaraq o bağlar qopur, yəni o karmik bağlar qopanda. Kinli olur adam. Bəli, bəli. Elə olur ki, düz deyirsiz, bağışlaya bilmirlər. Amma birinci o kin də adamı məhv edir. Bəli, bəli. Öz-özünü bağışlayanda istər-istəməz o insanları da gətiririk ruhsal olaraq onun gözünün önünə və o insanlar da bağışlanır və çox gözəl bir gəlişmələr olur. Çünki insan birinci özünü bağışlamalıdır ki, yəni ətrafındakı insanları da bağışlaya bilsin. Əslində qabaqdakı insan bizim aynamızdır. Bizim yəni onunla kinimiz əslində özümüzə qarşı olan kinimizdir. Ona görə birinci özümüzü bağışlamalıyıq, özümüzü əff eləməliyik. Sonra da bir məsələ var. Birdən küsüm olduğun adama. Mən ruhsal ağlama getdim biraz ona bir görə. Bir addım atırsınız, hə Türkiyə xanım? Bir addım atırsan adam qəbul etmir. Onda o qədər peşman olursan ki, mən addımı niyə atdım? Nurayə xanım, adam özü ilə bağlı 10 dəfə addım atırsan, hələ də anlamır. Bəli, işte o kinlidir də o adam. Yəni bu dərəcədə kin olar. Olar, olar. İşte o insanlar terapiya almalıdırlar ki, onlar birinci özləri ilə barışıq olmalıdırlar ki, ətrafdakı insanların özlərini təmizləsinlər. Bax elə bu müqəddəs günlərdə ən gözəl aydır. Özümüzü təmizləmək, ruhumuzu təmizləmək, heç kəsin sözünü danışmamaq, yalnız və yalnız yaxşı demək. Yaxşı eşitmək mənim əzizlərim, ona görə siz nə edirsiniz əziz tamaşaçılarımız? 24 saat boyunca gözləyirsiniz, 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 ancaq və ancaq bizim proqrama baxırsınız. Çünki burada maşallah. Ancaq yaxşı sözlərdən başlayır. Yalan baxıram, maşallah ki, o qədər pozitiv keçir verilir. Çox belə maraqlı, rəngarəng. Pozitiv keçir, bu dəqiqə bir dənə kədər mahnısı gələcək. Kədər mahnısı deyil. Adı kədər də özü çox pozitiv mahnısı. Doğrudan. Sözləri... Kimin? Sözləri ailəvi dostumuz Kifayət xanım Rəşid qızına aiddir. Buradan da onun bayramını təbrik edirəm. Biz də təbrik edirik. Göndəririk.
oxuya bilən. Musiqisi də məndə. Musiqisi sizinlə gözəl, əla. Keçən bir mahnıdır. Elə özüm də dəfələrlə dinləmişəm. Adı kədərdir, amma özü kədər deyil. Kədərdən uzaqdır. Heç kədərli mahnı deyil. Sadəcə adı kədərdir. Buyur. İstəmirəm bu ömrü olubdu hədər Qismətimiz gəh sevincdir, gəh kədər Leyli Məcnundan biz olmuşuq bitər Bu dünya durduqca sevgim mənə bəhs edər Bilmirəm qəst etdi bizlərə kim nələr Nə etmişdi qismətimizə gəldi kədər Bir gün bizlərə də sevinç gətirər Bu dünya durduqca sevgi mənə bəs edər Taleyimizə gələcək nələr Daha bəsdir yaşayıram mən bir təhər Qalacaq rüyalarımızda bax belə kədər Bu dünya durduqca sevgim mənə bəs edər yoxsa kimin? Kimindir? Deməli içindən 2 dənə yumurta çıxıb. Gəlin görək kimdən döyüşdürürsən? Nədən? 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 Pir yaxşı bir şeydir, yaxşı bir şeydir. Yeni mahnıdan. Sonra bölərik. Elə şey dedin ki mən onu nə tərzdə. Bir şey söyləyəm maraqlısı oldu. Pir udursa mənə bir dənə mahnı yazacaq. Hər şey udursan ona bir dənə məqalə yaz. Və salam, pirə, eyb yox, mahnını belə bölərik, nəqarətimi mən oxuyaram. Hə, vur görək. Bir dənə göstərsin bizə görək. Aha. Deyəm, deyək, deyəm, deyək, deyək, ki, qıra bilməyəsən. Aha. Qərəcə. Hoppa! Uduzdun, hə? O bir tərəfdə qalmaq elə. Niyə ki, iki dəfə olur? O bir dəfə vuranı, bir dəfə demək. Bir dəfə olur, iki dəfə olur. Naxçıvanda neçə dəfə vururlar bir yumurtanı? Bir dəfə də, deyil, bir dəfə vurur. Bu yumurtanı nəsə yaxşı belə qaynatmayıblar, tez qırılan yumurtalardandır. Niyə elə bək tutursan ki? Yaxşı da iyi deyəcək. Bir, iki. Bir, bir. Bir, bir. Sən mağını, sən də məqalə.
Bəs salam, gördünüz. Bu da sizin. Amma qalıb da bir tərəfi. Yox. Qalmadı. Tam şəfə sonu. Bir yumurtanın iki tərəfi var da Allah saxlamış. Bu mənim maraqlısı budur ki, bu Elnari ilə ki yumurta döyüşdürəcək. Yumurta döyüşdürəcək. Hə, açacağam, açacağam elə. O birisi xonçanı da siz açın. Mən bu arada sizin hər birinizdən proqramımızın son dəqiqələridir. Hər birinizdən bayram təbrikləri istəyirəm. Ürəyinizdən keçən bütün təbriklərinizi buyurun. Olar, mən bir dənə fürsət. Əlbəttə, buyur əzizim, buyur. Deməli, belə bir təsadüf oldu ki, mənim 3 bacım var. Dünən Nalə bacımın ad günü idi, sabah da Lalə bacımın ad günü idi. Ay Allah! Evdə ad günüdür. Dünən ad günü idi Nalə bacımın, sabah da birinin. Hər ikisini təbrik edirəm burada. Naləni də, Laləni də ürəkdən nə edirik? Təbrik edirik! Ad günü mübarək! Ad günü mübarək! Ad günün mübarek, ad günün mübarek. Buyurun. Demek. Buyurun, buyurun. İçinde iki tane içinde iki tane. Öyle sana kızıl yumurta düşüp. Hadi. Ne güzeldi. Üç tane yumurta var burada. Biz de mi döyüştürüyoruz? Rafik gel. Gel Rafik gel. Ben bunu veririm sana. Bak. Gəl bura mənim balam, gəl bura. Elnarə xanımla döyüşdür görək. Deməli, sən mən tuturam, sən vur. Sən udussa sizi Şəkiyə qonaq çağırır. Baho. Hə. Mən evlərinə, özdə Şəki aşı bişirəcəklər. Hə. El yaradıcılığı mərkəzinə dəvət edirsən. Hoppa! Gedirik Şəkiyə. Gedirik Şəkiyə aş yeməyə. Aş yeməyə. Bəlkə bunu da vursun, bəlkə uddur uşaq. Hə, uşaq uddur. Yox, o da sən Elnari ilə şeylədə. El yaradıcılıq mərkəzində yaxşı işlər var. Bala, bəlkə getdin, bəlkə sən də Miri kimi getdin qabağa, dəyən görək. Gəlsən, bakıya gəl, keç biz tərəfdən. Gəl, yaxşı. Yaxşı. Yaxşı, yox da uşağa söz vermişik. Vur, vur görüm, vur. Mən vururam. Hədə vurun, gəl. Yumuşaq tutun, görək nə edirik. Yallah. Vəssalam. Biz sizə qonaq gəlirik, siz də bizə. İnşallah gələcək. Bayram təbriklərinizi alaq sizin. İlnarı xəm, buyurun mənəzizim, buyurun. Sizi sevən tamaşaçılarınıza. Neçə bundan gözəl bayram ətirli, bayram sovqatlı bayramlara çıxaq inşallah. İlahi, amin. Allah dünyamızı salamat eləsin. Müharibələr olmasın, sülh olsun, əminəmanlıq olsun. Ruzi bərəkət yağsın göydən, evlərdə zənginlik olsun, ruhumuz, ürəyimiz gülsün, zəngin olsun, canımız sağlam olsun, xoşbəxt olaq. Bəh, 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 nə gözəl dualar. Ağlımdan keçən bütün gözəllikləri hər kəsə bizi izləyən, dinləyən, hər kəsə arzulayıram. Çox gözəl, təşəkkür edirik. Buyurun, Türkan xanım, gözəl arzulardan, gözəl təbriklərdən, dualardan deyin. Allah hamımıza, hamıya ruhu təmiz, ürəyi təmiz. Bir həyat qismət eləsin və təmizlənmək qismət hamı təmiz olsun və bütün Azərbaycanın, Türk dünyasının, bütün insanlığın bayramını təbrik edirəm. Allah hamıya gözəl ömür nəsib eləsin, iki dünya səadət versin. Amin, amin. Miri, buyur əzizim, buyur. Mən də valla son illər ərzində belə başa çıxdı ki, ən vacib olan möhkəm can sağlığıdır. Ona görə ən başda möhkəm can sağlığı, ruzu bərəkət, bol nimət, süfrələriniz daima dolu olsun. Nə deyim, nə edim, eşitməyəsiz, deməyəsiz. Yaxşı sözdür, bax o. Nə deyim, nə edim, eşitməyəsiz. Bəli, bəli. Daima üzvüz güləriz olsun, daima deyib güləsiniz. Heç vaxt kədər nədir bilməyəsiz. Və daima sizi gözəl insanlar əhatə eləsin. Qohum, əqrəbə, sizi sevən insanlar. Can sağlığının olması üçün də sağlam ruh olmalıdır ki, sağlam ruhda sağlam bədən olur. Və bu çakralar balanslı olmayanda xəstəliklər başlayır. Bilirsiniz də xəstəlik deyə bir şey yoxdur. Eynən, eynən. Yəni, o bizim hamısı ruh halımızdır. Biz özümüzü xəstələndirə bilirik. Məsəl üçün, qəm, qüssə, kədər anında səhvələrimizə ağciyərlər xəstələnə bilir. Kin, küdurət zamanı ürək xəstə ola bilir. Sol tərəf, bəli, ay sağ olun. Bəli, elm artıq bunu sübut edib və Vüqar, buyur. Gözəl təbriklərin gəlsin səni sevənlərə. Bütün deyim ki, bu illər ərzində maqazin proqramlarında olan xətirinə dəydiyin, ayağını bastaladığın, incitdiyin, küstürdüyün. Hər kəsi bağışlayın. Bizdə maqazində ümumiyyətlə belə hallar tez-tez yaşanır. Olmur, əli bir şey yaşanır. Yəni, hər həftə mən bir telefonumu söndürmə məcburiyyətində qaldıram. Çünki, bilirsiniz ki, bu məşhurlar...
üzdə belə mehriban görünsələr də, onlar bir-birinə yola yetmirlər. Yəni bu bilərəkdən belədir də. Yəni kimsə kimisə səhnəsində gözü var, kimisə kimisə toyunda gözü var, buluşursunuz. Kimisə kimisə nədir onun adı, mahnısında gözü var. Yəni ona görə də rəqabət var deyə bu sənətdə deyə. Yəni üzdə görsələr daim onların arasında o gizli də olsa rəqabət gedir. Mən arzulayıram ki qarşıdan görsün ki artıq yaz gəlir. Havalar gedə-gedə isinəşir və bu gün çıxanda hiss eləyirsiniz havanın o mükəmməl qoxusunda hiss eləyirsiniz. Bəli, baxmayaraq yaxşı yağış yağır. Belə insanda deyir yaşamaq deyir həvəsi gətirir bu hava. İstəyir ki yaşasın, yaratsın. Biz yaradıcı insanlara da nə lazımdır ki? Bilirsiniz ki mən el yaradıcı mərkəzində yeniyəm. Gələcəm mən ora. Siz də gələcəksiniz. Amma 20 illik bir təcrübəsi, bazası və gözəl qələmi var bu qarın həqiqətən. Bəli. Qarı tanıyır. Hazırlamaq talantı var, hətta deyərdim. Mən də sizi ürəkdən təbrik edirəm. Mən burada Laylənin gördüm bizim dəyərli jurnalistimiz o da. Bayaqları bir mahnı işitdiniz, onun klipində Laylənin böyük... Çəkilişlərin ərsəyə gəlməsində Laylə xanımın bu işi təşkil edəndə çox böyük əməyi var. Böyük gözəl, var. Deməli birgə işləriniz bəli, də var sizin. Bəli, birgə işləmişik. Davamlı olsun. İnşallah gələcəkdə yenə növbəti işlər də olar. Davamlı olsun Lalə xanım. Lap az vaxtımız var. Sizin də təbrikimizi. Allah mənim əzizim. Dəyərli həmkarlarımız Zülqar bəy, Elnarə xanım, yəni televiziya əməkdaşlarından adından təbrik etmək istəyirəm. Ayrı bir kanal rəhbərliyindən tutmuş, Rəşad müəllimdən tutmuş bütün bizim əməkdaşları təbrik edirəm. Təşəkkürlər. Bir daha söyləyirəm. Yel çərşənbəniz mübarək olsun dəyərli azərbaycanlılarımız və sonda bir qaytağı gəlir.